Səudiyyə Ərəbistanı klubu olan Əl-Nəsir Fənərbaxçanın hücumçusu Yusuf En-Nesri üçün astronomik təklif edib. Türkiyə mediası xəbər verir ki, Əl-Nəsir 27 yaşlı hücumçu üçün 30 milyon avronu gözdən çıxarıb. Xəbərdə bildirilir ki, sarı lacivərtlilər bu təklifi rədd edib. Buna səbəb son vaxtlar En-Nesrinin Mərakeş millisində və Fənərbaxçada ardıcıl qollar vurmağa başlamasıdır. Qeyd edək ki, Mərakeşli hücumçu bu ilin yay ayında İspaniyanın Sevilla klubundan 19,5 milyon avroya İstanbul təmsilçisinə transfer olunub.